ilkin rəylərə əsasən onu qeyd etmək olar ki, bu planlaşdırılmış bir təxribat idi. İlk növbədə onu qeyd edə bilərəm ki, həmin ərazidə təxribat törənən zaman Ermənistan xüsusi təyinatlı korpusun komandanının və onun müavininin orada olması bu o deməkdir ki, həmin o təhrikçi addımlar məhz onların iştirakı ilə və onların əmri ilə həyata keçirilmişdir. Yəni bu hansısa yerində olan bir hərbiçinin belə demək olarsa öz fəaliyyəti ola bilməzdi. Yəni ona görə bu bir daha onu göstərir ki, bu bunun arxasında düşünülmüş hansısa bir plan var idi. Azərbaycana gələn kimi hadisə ilə bağlı dərhal mənə məlumat verildi. Həlak olanlarla bağlı başsağlığımı çatdırdım. Təəssüf ki, belə hadisələr vəziyyəti daha da gərginləşdirə bilər. ATƏT regiona sülh gətirmək üçün Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılmasına kömək etməyə hazırdır. ATƏT təşkilata üzv dövlətlər arasında etimad yaratmaq niyyətini bir daha təsdiq edir. Münasibətlərin qurulması və etimad mühitinin yaradılması istiqamətində fəaliyyətini bundan sonra da davam etdirməlidir. Mən nazirlə rəsmi Bakının bu prosesə necə töhfə verə biləcəyi barədə müzakirə apardım.